Salam, hər vaxtınız xeyir. İsim mövzusundan konkret mücərrəd isimlər, tək və cəm isimlər, ümumi və xüsusi isimlər. Test 1. Mücərrəd mənalı düzəltmə isimlər cərgəsi müəyyən edin. Mücərrəd mənalı olsun, düzəltmə isimləri müəyyən edin. Deməli, baxırıq ki, süzmə sözü isim kimi işlənsə də dondurma, soyutma, hər biri düzəltmə olsa da mücərrəd deyil. Daraqdır, yataqdır, kəsəkdir. Hər biri deməli daraq, yataq. Bunlar və yaxud kəsək. Bu sözlər mücərrəd isim kimi işlənə bilmir. Yəni gözlə görünür də konkretdir. Gözəllik, qavrayış, üzüntü qalsın. Daşlıq, meşəlik, üzümlük. Daşlıq təbii ki konkretdir, meşəlik konkretdir, üzümlük konkretdir, yaylaq konkretdir, otlaq konkretdir, qışlaq. Düzdür, hamısı demək olar ki, bunların düzəltmədir, amma konkret deyil. Gözəllik, sözün kökü gözəldən, gözəllik, qavradan, qavrayış, üzməkdən də üzüntü. Hər üçü mücərrəd isimli üstəgəl nədir? Düzəltmədir. Doğru cavab C variantı. Hansı cərgədəki sözlər toplu isimlərdir? Toplu isim, yəni ismin bir belə deyək də, mövzusuna aid olan bir anlayışdır. Dənizdir, çaydır, toplu deyil. Qoşundur, alay qalsın. Əhali, respublika. Əhali topludursa, respublika toplu deyil. Meşə toplu deyil, üzümlük toplu deyil. Sonra şəhərdir, kənddir, toplu deyil. Doğru cavab nə idi? Qoşunla alay. Bunlar niyə toplu isimlərdir? Hər biri xüsusi bir çoxluq mənasını ifadə edir və bunlar nədir? Toplu isimlərdir. Mücərrəd mənalı düzəltmə isimləri müəyyən edin. Mücərrəd olsun, düzəltmə olsun. Gurultu düzəltmədir, əkinçi düzəltmədir, ortalıq düzəltmədir, amma mücərrəd deyil. Qavrayış deməli insanlıq, duyğu. Bu qavrayış sözünün kökü qavramaqdır, qavrayışdır. İnsandan insanlıqdır, duymaqdan da duyğudur. Və bunlar hər biri deməli nədir? Düzəltmədir, həmçinin nədir? Mücərrəddir. İşləkdir, əmanətçidir, baxışdır. İşlək sifətdir, ümumiyyətlə olmaz. Çığırtı, ovçu, ovçu düzəltmədir. Xəyalpərvər sifət də olmur. Ovçu düzəltmə olsa da deməli nədir? Mücərrəd isim deyil. Sevincdir, yoldaşdır, qapıçıdır. Burada qapıçı sözü mücərrəd deyil. Düzdür, əksəriyyəti düzəltmədir, amma mücərrəd deyil. Doğru cavab nə idi? B variantı. Sonra cümlələrin birində toplu isim işlənmişdir. Toplu isim əhali, cəmaət, qoşun, alay, ilxı, sürü, naxır. Bu tipli sözlərdir və onların belə deyək də yaradılışı bir yerdədir, cəm şəklindədir, amma onlar cəm şəkilçisi qəbul etmədən də etməmiş, yəni biz ona cəmdə olan isimlər deyə bilmərik. Nə olmalıdır onlar? Cəm olmaqdan ötürü cəm şəkilçisi qəbul edib cəmdə olmalıdır. Belə qrammatik cəhətdən təşkil. Cümlələrin birində toplu isim işlənmişdir. Sürü yaylağa deməli qalxdı. Burada doğru cavab elə A variantıdır. Sürü sözüdür. Sürü sözü həm isim kimi düzəltmədir, həmçinin feil kimi düzəltmədir. Amonim sözdür. Bu məlumatları da verək, amma bizdən nə istəyir? Toplu isim istəyir. O sürü nəyə aid anlayışdır? Məsəl üçün, qoyun sürüsü. Yəni, topa şəklində olanda biz ona sürü deyirik. Qoyun quzu mələşir yox, tələbələr alimlə görüşdülər, çəmənlər yaşıllaşdı, şagirdlər imtahanları müvəffəqiyyətlə verdilər. Doğru cavab nə idi? Deməli, burada dediyiniz kimi A variantı. Hansı cümlədə toplu isim işlənməmişdir? Demək, sürü topludur, ilxı topludur, cəmaət topludur. Burada sonra D qalsın, çox oynadı, qılınclar, qınlar, ordular, karvanlar. Ordu nədir? Topludur. Deməli, doğru cavab nə qalırdı? D variantı, top. Meşə sözü, meşə və yaxud meşələr toplu deyil, cəmdə olan isimdir. Hansı cümlə ümumi isimlə başlanır? Sarayevada olimpiyada keçirilmişdir. Sarayeva burada artıq şəhərin adıdır, xüsusi isimdir. Saranın qiymətləri qənaətbəxşdir, yəni Sara qızın adıdır. Saraya fəxri təqaüd verildi. Burada da adamdan söhbət gedir. Saraya təzə avadanlıq alındı.
Bir də ki, saraya qəsəbə statusu verildi. Bu saray burada məkan anlayışıdır. Xüsusi isimdir, qəsəbənin adıdır. Saraya təzə avadanlıq aldı. Bu ümumi isimdir. Doğru cavab nədir? E variantı. Mücərrəd məna bildirən düzəltmə isimlər cərgəsini müəyyən edin. Ağıl sadədir, mücərrəd olsa da. Müəllimlik düzəltmədir. Meydança düzəltmədir. Yaşıllıq düzəltmədir. Gürultu səadət. Səadət sadədir. Çıxaq buradan. Başçı, əkinçi, vətəndaş, mələk. Mələk sadədir. Bizdən mücərrəd olsun, düzəltmək olsun. Arzu, xəyal, ruh, əhval hər biri mücərrəd olsa da sadədir. Burada demək nədir? Sevdən sevgidir. Yaxşıdan yaxşılıqdır. Anladan anlayışdır. Şaddan da nədir? Şadlıqdır. Doğru cavab nədir? E variantı. Həm düzəltmədir, həm mücərrəd. Mücərrəd mənalı isimləri müəyyən edin. Fikir, anlayış. Fikirlə anlayış olar. Mücərrəd. Sonra çoxluq, sevgi, gözlük. Gözlük konkretdir. Dostluq, əkinçi də konkretdir. Deməli, nə istəyir bizdən? Süzmə də konkretdir. 1 ilə 2 doğru cavab B variantı, mücərrəd mənalı isim. Sonra mücərrəd mənalı isimləri müəyyən edin. Yaxşılıq mücərrəd olsa da meşəlik konkretdir. Yataq konkretdir. Bilik də bildən bilikdir, duydan duyğudur, isimdir, həm də düzəltmə mücərrəddir. Sonra yuxu ilə xəyal, bizdən düzəltməni istəmir də, ümumiyyətlə mücərrəd ismi istəyir. O da hansı idi? 3 ilə 4 doğru cavab, deməli B variantı. İsimlərdən biri həm konkret, həm mücərrəd məna ifadə edir. Mərdlik, tezlik, qumluq, meşəlik deyil, C variantı. Bir qrup sözlər var ki, atalıqdır, analıqdır. Bunlar hissiyyat olanda mücərrəd olur, amma fərd olaraq belə deyək də, insan anlayışı bildirəndə ögey ata, ögey ana mənasını bildirəndə atalıq, analıq bu mənada konkretdir, amma hissiyyatda mücərrəddir. Sonra bu həm konkret, həm mücərrədə ağıl deyə bilərik, saat deyə bilərik, bazar deyə bilərik, ayıb deyə bilərik. Bunlar həm konkret, həm də mücərrəd ola bilər. Mücərrəd mənalı düzəltmə isimlər cərgəsi müəyyən edin. Deməli, yorğunluq, boşluq, üzüntü. Hesabdar konkretdir. Sonra çəmənlik konkretdir. Dostluq, düzənlik, qazıntı. Düzəngah, çəmənlik, qardaşlıq. İndi bizdən nə istəyir? Mücərrəd mənalı düzəltmə isimlər cərgəsin. Deməli, yorğdan, yorğun, yorğunluq, boşdan, boşluq, üzdən, üzüntü. Deməli, dostluq, düzənlik, qazıntı. Qazıntını görürük də, şəklini də çəkə bilərik. Düzəngahın da həmçinin, çəmənliyin də elə. Doğru cavab nə qalırdı? A variantı. Mücərrəd mənalı düzəltmə isimlər cərgəsi müəyyən edin. Mücərrəd məna, məqsəd, istək təbii ki, düzəltmədir. İkisi sadədir. Duyğusuz sifətdir, dadılı sifətdir, getmir. Bolluq isimdir, yuxulu isim sifətdir, alınmır. Sonra duyum, güvənc, üzümçülük. Gözəllik, sadəlik, meşəlik. Deməli, burada nədir? Duyumdur, güvəncdir, üzümçülükdür. Duydan duyum, güvənməkdən güvənc, üzümdən üzümçü, üzümçülük. Deməli, doğru cavab nə idi? D variantı. Sonra mücərrəd mənalı isimləri müəyyən edin. Miskər, niskil, ələk, deməli, satıcı, xətkeş. Nə qalırdı burada? Mücərrəd mənalı isim D variantı, niskil. Toplu isim camaatdır. Sonra naxırdır. Nə qalır? Deməli, 2, 4, naxırdır. Təpə deyil, göl deyil, torpaq deyil, kol deyil. 2, 4, 7. Doğru cavab nə idi? A variantı.